Salam Yaqub müəllim, bu gün sizin ad günümüzdür. Təbrik edirik, neçə veliyələrə çıxasınız. Bayaq sizə dostlarınız möhtəşəm bir sürpriz elədilər. Nə fikirləşirsiniz bu haqda, nə hisslər keçirdiniz? O an heç bir his keçirtmədim. Amma sağ olsunlar, çox təşəkkür edirəm hər birinə. Ayrı-ayrılıqda, Samirin yandırmağı falan. Dünən bir neçə mənə tüyoların verilməyi, mənim onu tutmamağı falan. Bir tık low olub, məndə lowluq olub. Amma bugün hər bir şey yerinə oturdu. Çok qəşəydi. İndi tortumuzun gəlməyini gözləyirik. Dəhşətli bir tortuydu. Dizaynı kim verib bilmirəm. Arzuya təşəkkür edirik. 100% təşkilatçımız Arzudur. Təşkilatçı sonaydı demək olar, amma işlərin hamısını Arzu gördü. Yanından təşkilat edib getdi. Tort dizayn idi ona görə. Dizayn, hə, dizayn da yəqin ki möhtəşəm insanlar tərəfindən olmuş. Bu qədər, sağ olsunlar. Hamınıza öpürəm. Bəli, biz də sizə çox təşəkkür edirik. Nə yaxşı doğulmusunuz, nə yaxşı varsınız. Nərgiz Elmanqızı, Nurlan Şahbazov, Space Xəbər.